Azərbaycanda neftdən gələn gəlirlərin insan kapitalına çevrilməsi qeyri-neft sektorunun inkişafı istiqamətində xeyli işlər görülür. Son illər həyata keçirilən məqsədyönlü iqtisadi siyasət nəticəsində ölkədə perspektivli layihələr reallaşdırılmaqdadır. Ötən dövr ərzində qeyri-neft sənayesi ardıcıl şəkildə inkişaf etdirilib, ölkə iqtisadiyyatı üçün mühüm əhəmiyyət kəsb edən və müasir texnologiyalara əsaslanan minlərlə yeni müəssisələr fəaliyyətə başlayıb. Azərbaycanda çox ciddi islahatlar həyata keçirilir. Həmin islahatlar nefti inkar etmədən, neftlə bağlı sahələrin inkişafını davam etdirməklə, eyni zamanda neftdən gələn gəlirlərin insan kapitalına çevrilməsi, qeyri-neft sektorunun inkişafı istiqamətində çox vacib, güclü, perspektivli layihələr həyata keçirir. Həmin layihələrin bariz nümunələri, məsələn, Sumqayıtda böyük bir istehsal sahəsinin kimya sənayesi ilə bağlı yaradılması, Mingəçevirdə yüngül sənaye sahələrinin yaradılması istiqamətində atılan adımlar, avtomobil sənayesinin inkişafı istiqamətində atılan adımların və s. bu kimi amillərin timsalında görünür və bu da özünü həm Azərbaycan iqtisadiyyatının şaxələndirilməsi və yeni bir mərhələyə qədəm qoyması sahəsində çox vacib nüansları ortaya çıxardı və həmin nüanslardan biri bilavasitə əvvəllər xaricdən gətirdiyimiz malların bir hissəsini ölkəmizdə istehsalını təşkil etməsi olması, Azərbaycanda istehsal olunan malların bir hissəsinin xaricə ixracının genişləndirilməsi və eyni zamanda neftdən kənar sahənin ixracının artırılması istiqamətində gedir. Bu nöqtəyə nəzərdən biz baxsaq, baxış görürük ki, son illər Azərbaycanın ixracı aşağı-yuxarı haradasa ortalama götürsə 20%-dən çox templərlə inkişaf edir. Burada qeyri-neft sektorunun payı getdikcə artmağa başlayıb. 2004-2018-ci illər ərzində iqtisadiyyatın şaxələndirilməsi, qeyri-neft sektorunun və bölgələrin davamlı yüksəlişi məqsədi ilə regionların sosial-iqtisadi inkişafına dair 3 dövlət proqramı icra olunub, hazırda 4-cü proqramın qəbul edilməsinə hazırlıq görülür. Xəyalə Məmmədova, Vüsal Vidayda oğlu, Əfqan Poladlı, Azərtac.